Şəhid ailələrinin evindən oğurluq edənlər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Qaradağ rayonu Qobu Park yaşayış kompleksinin ərazisində yaşayan şəxslərdən biri rayon polis idarəsinin 10-cu polis bölməsinə müraciət edərək bildirib ki, evdə olmadığı müddətdə mənzilə daxil olan naməlum şəxs orada quraşdırılan kombi aparatını oğurlayıb. Həmin kompleksdə yaşayan daha 11 sakindən polis bölməsinə daxil olan eyni məzmunlu şikayət ərizəsində onların da evlərindən müxtəlif vaxtlarda kombilərinin oğurlandığı qeyd olunub. Hadisənin eyni yaşayış kompleksində və oxşar üsullarla törədilməsi polis əməkdaşlarında oğurluqların eyni şəxslər tərəfindən törədildiyinə dair əsaslı şübhələr oyadıb. Qaradağ rayon polis idarəsi və 10-cu polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində 12 evdən kombi aparatı oğurlayan şəxslər Sübhan Ağayev, Sənan Mustafayev, Orxan Nüsrətli və Talih Haqverdiyev qısa zamanda saxlanılaraq istintaqa təqdim olunublar və onlar ifadələrində törətdikləri hadisəni etiraf ediblər. Qeyd edək ki, kombiləri oğurlanan zərər çəkənlərdən ikisi şəhid ailəsidir. Polis əməkdaşları tərəfindən oğurlanan kombilərin bir neçəsi saxlanılan şəxslərdən aşkar olunaraq maddi sübut kimi götürülüb. Şəhid ailələrinə məxsus kombi aparatlarının qısa zaman ərzində onlara qaytarılması təmin olunacaq. Faktla bağlı 10-cu polis bölməsində toplanan materiallar Qaradağ rayon polis idarəsinə göndərilib. Saxlanılan şəxslərin qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Qaradağ rayon polis idarəsinə, ərazi üzrə polis orqanlarına və ya 102 xidməti zəng mərkəzinə məlumat verə bilərlər, deyə mətbuat xidmətindən bildirilib.